Elnarə Xəlilova 4 övlada baxmağın çətinliyindən danışıb. Müğənni deyir ki, tezliklə balalarımın böyüməsini arzulayıram. Bundan başqa Elnarə nələr danışıb, nələr danışmayıb, hamısını süjetdən biləcəksiniz. Şou biznesin çoxuşaqlı anası Elnarə Xəlilova Show News kamerasının önünə keçib analığın çətinliyindən danışdı. Əgər mən onları bura gətirsəm, bu deməkdir ki, mən burada özüm oturmamalıyam da. Yəni indi bu müsahibə verə bilməyəcəydim. Biri saçımdan dartacaqdı, biri paltarımdan sallanacaqdı. Belə yəni ona görə gətirmirəm. Müğənni yaxın zamanlarda övladlarını mediada göstərəcək. Biraz da böyüsün, biraz da səbr edin, qoy biraz da böyüsünlər. O, 4 uşaq anası olmağın çətinliyini söyləyib, hətta uşaqlarının dəcəl olmasını da gizlətmədi. O çətin məsələdir. Onu mən sizə arzulamıram, yəni mənim üçün problem yoxdur, mən hər gün buna qarşılaşıram. Amma sizə mən onu arzulamıram. Xəlilova 4 uşaq anası olmasına baxmayaraq, hələ də baxımlı və gözəl qalmasının sirlərindən sual verdik ki, müğənni gülüşə qərq oldu. Müğənni gözəl qalmağının sirrini elə kameramız önündə bir-bir sadaladı. Pozitivi mən almasam, onu mən sizin özünüzə qaytara bilmərəm. İnanın mənə, həqiqətən. Yəqin ki, mən sevgini, məhəbbəti daha çox duyuram. Bu mənə yardım edir, ayaqda durmağa, formada qalmağa mənə stimul verir. Məni cavan, gənc saxlayır, təravətli oluram. Hər zaman gözünüzə gözəl görsənmək arzum olur. Mən ancaq bununla əlaqələndirə bilərəm, başqa ağlıma heç nə gəlmir.